Etenden gelen tat. Apşeron, safron, zeferan mürebbeleri sağlamlığınızın keşiğinde. Sizi düele çağırıblar. Ne vakit? Şembe günü. Harda? 106.3 FM'de. Gün orta saat 2'de. Olara de. Ben oradayım. Bu düelde onların bir silahı var. O da sesleridir. Milli dalgada yeni ve en güçlü sesler düele çıkacak. Duel, Revan'ın təqdimatından. Bu dəfə duelde Nermin Kerimbəyova ve Cəmil Məmmədli yarışır. Duel. FM'de duel verilişini dinleyirsiniz. Efirde Revan'dı. Haftanın şənbə günüdür. Özde fevralın 29'udur. Yani sonuncu günüdür. Qaşay günəş çıxıb. Hava gözəldi. Ve bugün duelde de, yani anosta da eşitdiyimiz gibi, bugün qonaqlarımız, yani duele çıxan müğənnilərimiz, gənc müğənnilərimiz Nermin Kerimbəyova ve Cemil Məmmədli olacaq. Aslında onu Cemil deyə tanıyırlar. Həftənin şənbə günüdür, gözəl hava var, tıxatsız şəhərdir, amma bu saatda efirə gecikə biləcək insan da Cəmil Məmmədlidir. Saat 2-də demişəm ki, duel verilişində olacaqsan, artıq 3 eşliyib hələ də gəlib çıxmayıb, amma o artıq az qalıb çatmaq üzrədir, gözləyirik, bizə eşidirsə də, yəqin ki, burdan mənim mesajımı almışdır. Yanımda isə Nermin Kerimbəyovadır. Buradayım. O artık duele hazırdı ve rəqibindən önce efirə gələrək artık çoxdan məşqini də eləyib, hazırlığını da görüb. Kefin necədir? Allah. Bu bizim radioda artık sən tez gəlirsən, qolamıza çevrilmişsən. Hə, elə olub da. Haçan da istəyirsən gəl. Necə hazırlaşmışsan duelə? Çox ciddi şəkildə. Neyin necəsən rəqibin bu günləri? Ay, dəhşət. Mən necə partladacağım da. Əslində sadəcə ifa edəcəm, elə ifa edəcəm ki, Cəmini yəni gözləyirik də, qoy gəlsin, o da necə ruhlansın, o da istəsin, yəni bu duel daha da maraqlı geçsin. Çox iddialı gəlmişsən, ha? O an mən belə insanım, sən beni tanıyırsan. Biz bundan öncə Tofiq və Rilayanın duelində, yəni dueli baş vermişdik keçən həftənin şənbə günü. Onlar o qədər sülh və mehribanlıq içində getmişdilər ki, bu məni çox sıxdı, çox narahat elədi. Sən de xüsusilə istəyən duet olmasın, duel olsun. Bəli, mən şəkilim kənarda. Siz savaşa, mən tamaşa. O məsələ. Mən ümumiyyətlə savaşdan uzaq adam. Sən məni nə tər bura gəlib... Sən o. Özün başlayın. Doğrudan, mən qaçıram savaşlardan. Mənlikdir. Xoşlanmıram, sən necə enerjini toplayayım, yaradıcılığa. Sən bir dənə söz deyirsən, ondan da bitir. Ondan da, bəli, ondan da bitir. Daha nə istəyirsən, başqa nə olmalı. Və biz bugün tək deyilik, bizim bir musiqiçimiz var. Peşəkar bir musiqiçidir. Nermin xanımı və Cəmili müşahidə eləyəcək. Malik Paşayev, Malik Bey, hoş gelmişsiniz ve sizi davet edildi bura. Bir siz de salamlaşın ve geçek ilk mahnımıza sonra. Geçek. Malik Bey, bura. Malik Bey, burada. Hoşçakalın, salamlayıram. Dinleyicilerimizi salamlayırsınız. Hoş gelmişsiniz siz de. Arada mende de olur onsuz da. Salamlayıram. Uğurlar olsun inşallah. Siz esasen Nermin Hanım'dan yani müşahit edirsiniz. Esasen instrumental ansambl faaliyet var. Biraz yaxınca. Abşeron Strumental Ansambli, mən ansamblin bədii rəhbəriyəm. Müğənnilərlə də işləyirik, amma Nermin xanımla axır vaxtlar başlamışıq. Başlamışıq. Qabağda yaxşı proyektlərdə. Necədir ondan çalışmaq? Çox gözəl, çox gözəl. Mən şəxsən onun səsinə, məsələn, özünün həm o punktayn xanımdır, həm səsi gözəl. İnşallah qabağda fikirlərimiz var, onları tamaşıçılar da. Dinləncilər də eşidəcəklər inşallah. İnşallah, inşallah. Sizə də təşəkkür edirik, minnətdarıq. Və çok mən hesab edirəm ki, artıq Cəmil də gələnə qədər
Başlayaq ifamıza. Başlayaq da. Biz ifa üçün gəlmişik. İlk olaraq nəyi ifa eləyəcəksiniz? Nərmin xanım, Kərim Bəyova. Ay, Nərmin xanım, Kərim Bəyova nə ifa eləyəcək? Mən normalda səni xanım Kərim Bəyova deyirəm. Çox sağ olun, təşəkkür edirəm. Bəli. Mənə elə gəlir ki, gözəl bir xanımın ifasına, yəni tanınan, sevilən bir mahnıya müraciət Bəli. Edək. Ağçəm adlı. Aha, İlham Əqüliyevanın ifasında. Vaxtı ki, onu Şövkət Ələkbərova ifa edib və əslində çox ifaçılar ifa edib onu, Aha, amma ilk əvvəl Şövkət Ələkbərova ifa edib. Və mən bu mahnı çox sevirəm, deyirlər ki, yaxşı da alınır, ümidvaram elədi. Ona görə də Malik mənimlə biz məşq eləmişik, hazırlayıq. Böyük məmuniyyətlə bizim dinləyicilərə bu mahnını çatdırarıq. Odur ki dostlar, duelimiz başlayır və ilk duelimiz təbii tək başlayır. İlk olaraq Nərmin Kərimbəyova başlayır ifaya, odur ki başladıq. Zəvanın təqdimatında. Alqışların hamısı sənin üçün idi. İlk mahnını oxudun. Gözəl bir ifa idi. Sevirsən retro mahnılarımızı? Əslində bəli, çox sevirəm. Müraciət də edirəm bu illər ərzində. 2019-un sonuna yaxın Şövkət xanım Ələkbərovanın yəni ona həsr olunmuş böyük bir konsert oldu sarayda. Böyük sənətkarımız. Bəli, və onun axı mahnıları yəni yəqin ki bizim estradamızın ən gözəl mahnılarındandır. Mənim fikrim. O bir dənə söz var, bizim vaxtımızda mahnılar da oradan başqa idi, sözləri başqa idi. Qoşulursan o fikrə, nə dərəcə razısan? Mən axı bilmərəm, mən hansı zamana uyğunam. Çünki mən elə bir keçid yaşındayım, ona görə mən deyə bilmərəm, mən hansı nəslə daha yaxınam. Mən ümumiyyətcə sadəcə musiqi sevən insanım, mənim üçün fərqi yoxdur. Ha vaxt yazılıb. Yo, mən səndən başqa sual verirəm. Nədir sən sual? Mən sənə deyirəm ki, İndiki dövrün musiqisi ilə o dövrün musiqisi. Hələ mən də onu cavablandırmağa çalışırdım əslində. Cavab da sadəcə çox geniş idi. Ona görə ki, mənə elə gəlir ki, həm indiki zamanında musiqisi var. Bəli. Amma əvvəllər gözəl
bəstəkar mahnıları çox idi. İndi sadəcə o qədər çox yazılmırdı, belə deyək. Nədir bunun səbəbi? Bu sadəcə Azərbaycanda yox, dünyada da gedir. Yəni dünyada, dünya musiqisinə də baxsan, görərsən ki, yəni bəstəkar musiqisi, o sözlər falan filan çox da belə dərin mənalı ya da ki, qabaq kimi adama xoş gələn, ürəyə yatan deyil. Çünki bunun hamısının, yəni bu ədəbiyyatda da eyni, mən səbəbkarıyam, əlbəttə ki, yəni tək yeganə dünya səbəbkarı Nərmin Kərim bəy. Bunun hamısının adı fast food deyirlər buna, yəni tez hazırlanmış, necə ki, yeməklər fast food olub. İndi ümumiyyətlə, musiqi də ədəbiyyatda fast food olub, yəni insanlar tez məlumat qəbul etmək istəyirlər və növbəti nəyəsə keçmək istəyirlər deyə dərinə getmirlər. Dinləyici də dərinə çox vaxtı getmir. Başa düşürsən, ona görə də kommersiya halını alıb musiqi bütün dünyada. Çox təəssüf, çünki əsl musiqi sevərlər musiqisiz qalır. Məsəl üçün mən, mənim səhnəyə gəlməyimin səbəblərindən birisi də odur ki, mən bir dinləyici kimi istəyirdim ki, qəşəng mahnılar olsun, mən də bir dinləyici kimi zövq alım və mahnılar eşidim açığı. Səbəblərdən birisidir ki, mən çalışıram onu yaradım. Ona görə yeniliklər çalışıram, yaradım ki, mən də dinləyəcəyəm, mən də eşitmək istəyirəm. Yəni bu səbəbdən. Və bir saniyə, bir saniyə keç otur. Gəl. Bu alqışlar sənin 11 dəqiqə gecikməyə və həsr olunub, ey gözəl insan. Salam deyirəm bütün qonaqları. Biz də sənə salam. Bütün dinləyiciləri. Mən elə dedim, ümumiyyətlə çox gecikirdim. 11 dəqiqə, çox üzr istəyirəm. Haqqınızı hal edin, siz də, dinləyicilər də. İnşallah bir də olmaz. Niyə gecikdin? Buradan mənə gətirən taksistə də salam deyirəm, onları qardaşımıza. Onları bəy. Yollar o da təsdiq eləyər ki, dindi səsi gəlməyəcək amma. Sən də belə qulaq asırdın bizə. Hə, təbii ki. Yəni. Nərmin xanım artıq ilk ifasını elədi. Çox gözəl ifadədir. Mən hətta məğlubiyyətimi elan edə bilərəm. Yo, dayan. Keç, bir dəqiqə dayan. Rəvan bu qani edə bilməz başa düşdü. Rəvan istəyir ki, burada dava dalaş olsun. Mən başa düşmürəm, sizin bu sür sevginiz mənim verilişimə qalmışdı. Yoxsa nə bilim, elə gəlirmişmə qalmışdı. Bu nə məsələdir ki? Həmin yer hər bura gələn deyir ki, "Yo, mən artıq məğlubam." Nəyə görə? Yo, bilmirəm. Mən yəni uşaqları eşitməmişəm Tofiq Rilaya necə də ola eşitməmişəm. Mən sadəcə fikirləşirəm ki, biz gənc nəsil çalışırıq biraz dost olaq. Başa düşsən sən də bizə, sən də dava istəsən olsun. İnşaat rəqabət olan yerdə var. Rəqabət təbii ki, amma dava yoxdur. Mən ümumiyyətlə müsabiqələri sevən adam deyiləm açığı və yeganə bugünə qədər qatıldığım müsabiqə Səs Azərbaycanı olub. Ondan sonra 4 ildir ki, bir qərar verə bilməmişəm. Halbuki müxtəlif dəvətlər olub xaricə filan. Çünki o abuhava məni sıxır, çox sıxır. Mən özümü yaradıcı insan kimi hiss eləmirəm. Və özümə təəccüblənirəm ki, mən nətər gəldim bura və sənin dəvəti qəbul edib gəldim. Mənim şirin dilim olar. O mənim şirin dilim olar. Anlaya bilirəm. Cevil, biraz da səndən söhbət eləyək. Hadi buyurun. Necə hazırlaşmısan bu həftə içində? Həftən, keçən həftədən artıq bilirdik ki... Bəli, mən adətən xəstələnəndən sonra yaxşı oxuyuram. Qəsdən xəstələndim ki, sağalım yaxşı oxuyuram. Sən bu həftə içində mənə çox infarkt, yəni şok keçirtdirmisən və həftə içində bizim qrupumuz var, orada yazışırıq, müzakirə edirik. Cəmil aradaydı, yerdi ki, xəstələnmişəm, gələ bilməyəcəm səsin. Bəlkə gələn həftəyə keçirdik. Efirə 15 dəqiqə qalıb, adam deyir ki, uşaqlar haqqımızı halal edin, mən gələ bilmirəm. Bu sarafatlar namısının təyfin çıxacaq. Və Nərmin xanımdan ümumiyyətlə tanışıydınızmı? Yəni olmuşdumu belə bir? Nərmin xanımdan şifahi, yəni belə şəxsi, hə, şifahi dedik. İlk abi tanışıydıq, hə. Mən Rus sektor bitirmişəm, ona görə bəzən Azərbaycan sözləyəm. Вы знаете, я Милли радио, да, кардаш? О, тамам бак. Biz gülmək üçün gəlmişik bura, görürsən. Duel zaten, gülə qıras ürəkdən sonra danışarım. Cemil, nəyi ifa edəcəksən? Sözün açığı... Nə ürək istəyir ifa edeyim dayı? Dayan, sənin... Bir dənə, minusların. Minuslarım məndədir. Yaxşı, sən minuslarını bizə verənə qədər, ondansa qoy bir dənə də Nərmin xanım ifa eləsin ki, bu sənin günahındır, ey əzizim. Bəli, bəli. Qatarlar gəlsin. Müqəssirsənsə, kimdir günahkar? Kim gəlsin? Qatarlar gəlsin. Qatarlar. Bəli, gəlsin qatarlar. Odur ki, oxuyur Nərmin Kərim Bəyva, dinləyir Cəmil Məhəmmədli.
Dəqiqələr ötüşür, son baxan payızda sonuncu arpaq düşür. Ömrümdən, günümdən kövrək qatarlar keçir. Hələsi bu payız, çiçəkli bahar keçir. Gözləyirəm mən səni, ürəyimdə intizar. O pəncərədən baxır, ümid dolu baxışlar. Ötür qatarlar, ötür, ötüb yenə gedəcək. Qatarlan birində məhəbbətim gələcək. Ötür qatarlar, ötür, ötüb yenə gedəcək. Qatarların birində məhəbbətim gələcək. Göyüzü qaralır, dolub yenə buludlar. Qəlbimdə qorxu var, birdən məni unudar. Dayana bu qatar, vagonları boşalar. Qəlbimdə sevincin iki yeri boş qalar. Gözləyirəm mən səni, ürəyimdə intizar. O pəncərədən baxır, ümid dolu baxışlar. Ötür qatarlar, ötür, ötüb yenə gedəcək. Qatarların birində məhəbbətim gələcək. Ötür qatarlar, ötür, ötüb yenə gedəcək. Qatarların birində məhəbbətim gələcək. Ötür qatarlar, ötür, ötüb yenə gedəcək. Qatarların birində məhəbbətim gələcək. Ötür qatarlar, ötür, ötüb yenə gedəcək. Qatarların birində məhəbbətim gələcək. Ötür qatarlar, ötür, ötüb yenə gedəcək. Qatarların birində məhəbbətim gələcək. Ötür qatarlar, ötüb yenə gedəcək. Qatarların birində məhəbbətim gələcək. Gələcək. Sizi duelə çağırıblar. Nə vaxt? Şənbə günü. Harda? 106.3 FM-də. Gün orta saat 2-də. Onlara de. Mən oradayım. Bu dueldə onların bir silahı var. O da səsləridir. Milli dalğada yeni və ən güclü səslər duelə çıxacaq. Duel, Revan'ın təqdimatından. Bu dəfə dueldə Nərmin Kərimbəyova və Cəmil Məmmədli yarışır. ATV Plus'un əhatə dairəsi daha da genişləndi. Artıq Xırdalan şəhəri, Avpar, quşçuluq yaşayış massivlərinin, beynəlxalq avtovağzal, Hökməli, Sulutəpə, Qocasən, Müşfiq, Atyalı, Nüvar qəsəbələrinin sakinləri ATV Plus'un yayım siqnalını daha asan qəbul edə bilər. ATV Plus'a qoşulun, ayda 10 manat ödəməklə 124 populyar xarici televiziya kanalını izləyin. Daha doğru məlumatı 996 qısa nömrəmiz və www.atvplus.az saytımızdan əldə edə bilərsiniz. ATV Plus, zamanın nəbzi. 12-15 mart tarixlərində 55 ölkənin ulduz gimnastları Milli Gimnastika Arenasında qələbə uğrunda yarışacaq. Artıq 5-ci dəfə Bakıda baş tutacaq idman gimnastikası üzrə Dünya Kubokunda ölkəmizi kişilər arasında Murad Ağarzayev, Cavidan Babayev, Ağa Murad Qəhrəmanov və İvan Tixınov
Qadınların yarışlarında isə Samirə Qəhrəmanova və Marina Mikrasova təmsil edəcəklər. Gimnastlarımıza dəstəyinizlə güc vermək, idman həyəcanını birgə yaşamaq üçün arenada öz yerinizi tutmağa tələsin. Biletləri arenanın kassasından və ya mga.az saytından əldə edə bilərsiniz. Əlavə məlumat üçün 012-566-96-99 və ya 051-566-96-99. ATV Plus'un əhatə dairəsi daha da genişləndi. Artıq Sumqayıt şəhəri və ətraf ərazilər, Hacı Zeynalabdin Tağıyev, Ceyran Batan, Saray, Corad, Novxanı sakinləri ATV Plus'un yayım siqnalını daha asan qəbul edə bilər. ATV Plus'a qoşulun, ayda 10 manat ödəməklə 124 populyar xarici televiziya kanalını izləyin. Daha doğum məlumatı 996 qısa nömrəmiz və 3w.atvplus.az saytımızdan əldə edə bilərsiniz. ATV Plus, zamanın nəbzi. Sizi duelə çağırıblar. Nə vaxt? Şənbə günü. Harda? 106.3 FM-də. Gün orta saat 2-də. Onlara de. Mən oradayım. Bu dueldə onların bir silahı var. O da səsləridir. Milli dalğada yeni və ən güclü səslər duelə çıxacaq. Duel, Revan'ın təqdimatından. Bu dəfə dueldə Nərmin Kərimbəyova və Cəmil Məmmədli yarışır. Duel. Revan'ın təqdimatında. Ona görə ki, efirdən öncə səni alqışlaya bilməmişdik, infova görə. İndi mən də dedim, reklamlardan sonra alqışlayarım. Birdən ürəyində qalar. Cəmil, bəli. Bəyəndin ifasını? Təbii ki, yəni profesional ifasıdır. Səncə hansı səhvləri var idi? Mən... O mənə düşür. O, yəni, müəllimlərimiz desin də məndən. Mən, valla, elə sonlar versiz ki. Valla, mən nə deyilə. mən deyirəm ki, keçək sənin ifaba. Bu artıq sənin üçün də biraz tamam. Pis ola bilər ki, çox danışaq vaxt efirdən geçsin. İlk olaraq... Viranə. Viranəni oxuyacaq Cəmil Məmmədli Nərmin Kərimbəyevaya qarşı. Heç də qarşı deyirlərim. Həyatımın mərkəzində tən orasında sürdüyüm bu ömrün hər dəqiqəsində nəğmə oxuyan küləyin əzin səsində sən varsan gülən gözlərin var ayrılıq dolu filmin hər səhnəsində parçalanmış gəminin göyərtəsində sonsuz sevən insanın düşüncəsində mən varam, ümidlərim var mən qalmışam çarəsiz viranə mən olmuşam sevgisiz divanə qışa döndü yazın baharım mənim dəyişə bilmirəm fəslimi neyləyim mən qalmışam çarəsiz viranə mən olmuşam sevgisiz divanə qışa döndü yazın baharım mənim dəyişə bilmirəm fəslimi neyləyim Sən yanaşan pərvanə tək məftunam sənə Qısa olan bu ömrümdə məcburam sənə
Günahım sevməksə, gəl həm də mim ol Hər cəzaya mən razıyam, məhkumam sənə Mən qalmışam çarəsiz bir ara Mən olmuşam sevgisiz divanə Qışa döndü yazın baharım mənim Dəyişə bilmirəm fəslimi neyləyim Mən qalmışam çarəsiz bir ara Mən olmuşam sevgisiz divanə Qışa döndü yazın baharım mənim Dəyişə bilmirəm fəslimi neyləyim Oxuyurdu adam. Cəmil təşəkkür edirik. Mən təşəkkür edirəm. Gözəl İqbaba görə. Bəli, Nərmi xanım, ekirdəsiniz. Bəli, Nərmi xanım, çox şələm gəlir. Əslində təsirlənim, çox xoşuma gəlir bu mahnı və İqbası da çox Çox sağ olun. Bu sözlərini yazan Zeynə də təşəkkür edirəm. Kim? Zeyn. Aha, bəli. Sözlərini yazıb. Musiqisi mənə. Çox kısa vaxtda məşhurlaşdı bu mahnı, sevildi. Çox sağ olun. Bəli. Biraz mikro. Gözəl mahnı, gözəl mahnı. Biz sizin səsinizi eşitmək istəyirik. Sağ olun, çox sağ olun. Yo, mahnı çox xoşuma gəldi doğrudan. Aha, çox sağ olun. Və 106 ilə duel davam eləyir dostlar. Duel deyil, görürsən duel deyil də bu yəni. Biz bir-birimizi tərifləyirik. İcazə verəcəksən, verilişimdə danışın. Buyurun. Dostlar, istədiyiniz, sevdiyiniz müğənnini 3106 nömrəsinə SMS yollayaraq göndərə bilərsiniz kimə dəstək olursunuzsa və həmçinin 106.3 FM-in Instagram səhifəsində Bəli, Instagram səhifəsində, yəni hekayə bölümündə bir tərəfdə Nərminin şəkli var, bir tərəfdə isə Cəmilin şəkli var. Ora daxil olub kimə səs verirsinizsə, o yəni adları yazılıb. Ora tıklayırsınız və bu da olur sizə səs vermə yəni, görə. Fərqi yoxdur, kimi klipləyirsiniz, əsas odur Cəmilik. mahnı seçərkən nəyə diqqət eləyirsiniz? Mahnı seçərkən, yaxşı sualdır. Sən özün yazırsan, mahnıları da sən yazandırasın. Mən mahnı seçərkən, ümumiyyətlə, necə deyim, hər kəsin fikrini seçirəm. Yəni ki, birinci onlara diqqət yetirirəm ki, uşağa dinlədirəm, sonra orta nəslə, sonra yaşlı nəslə. Əgər onlar razılıq verirsə, yəni ki, bəyənirlərsə, onda mən o mahnını seçirəm. Maraqlıdır. Bəs siz, Nərmin xanım? Mən əvvəl özüm yazırdım, sadəcə içimdən gələni yazırdım, belə deyək. İndi yazdıqlarımı ifa etmirəm hazırda və seçirəm bəstəkar mahnılarını. Onlar da hətta artıq çox göndərirlər son vaxtı beynim şişir seçəndə, çünki çox yoruluram, yəni mahnılar çox gəlir mənə. Amma seçəndə nəyi nəzərə alıram? Deməli, düşünürəm ki, səsim, yəni mən bu mahnıya rəng qata biləcəmmi? Mən istədiyimi ondan əldə edə biləcəmmi? Önəmlidir ki, səsim orada istədiyim kimi göstərilsin, yəni səslənsin, gözəl səslənmə və mən çalışıram mahnılar hit olsun. Yəni hit olması üçün ya hansısa nəyəsə toxunmalı. Yaxşı, bugün mahnının hit olması da asan məsələ deyil və yəni belə bir şeyi qəbul eləyək ki, bugün müəyyən mənada bayağı musiqilər üstünü təşkil edir. Bunun səbəbi də zaten sosial şəbəkədəki onların aktivliyidir və biraz haradasa yeni yetmələrin tutaq ki, bu mahnılara daha cəlb olunmasıdır və bu barədə bizim, yəni sizin də işiniz çox çətindir. Negativ təsirlər var, düzdür əlbəttə ki, amma yəqin ki, yenə biz ümidliyik. Əgər biz bu sahədə işləyiriksə, bizim yəni ümidlərimiz var ki, müsbətə doğru dəyişiləcək. Hər halda biz yolumuzu davam edirik, gözəl və bayağı olmayan musiqilər çatdırırıq. İfaliyyəs. Bəs Cəmil bəy, siz nə bildirirsiniz bu barədə? Nə barədə? Heç nə, arada verilişə gəlin, söhbət eləyək, elə biz də istəyirik sizi qonaq çağıraq, valla, adama bax. Yox, mən 106.3-ü dinləsin hər kəs, onu yazacam hekayəmə. Ona görə də, mən fikri bildirməyəcəm, mən duelə gəlmişəm, rəqabət olsun.
Rəqabət, sən rəqabət olsun, heç bir problem yoxdur. Ona görə başlayaq, elə bir yerdə oxuyacağımız ilk ifadan nəyi birlikdə oxuyacaqsınız, ifa eləyəcəksiniz Malik Paşayevin müşahidində? Bir şən mahnı olsun, yəqin sonra. Hansı mahnı? Sənmiş bir gün yanında. Sənmiş bir gün yanında. Yaxşı, okey, olsun. Olsun. Olur ki, başlayırıq. Başlayırıq. Yaxşı. İstersen bu canımı al ginen sana kurban. Senmiş bir gün yanında al ginen sana kurban. İstersen bu canımı al ginen sana kurban. Derden yanında dala dala amma. Çok özel fikirdim al sana kurban. Derdin yanında kalacağım ben. Çok özel fikirdim al sana kurban. Ne zaman istesen aziz canım. Kumral gözlerimle al sana kurban. Ne zaman istesen aziz canım. Kumral gözlerimle al sana kurban. Senmiş bir gün yanında kal yine sana kurban. İstersen bu canı al sana kurban. Senmiş bir gün yanında kal yine sana kurban. İstersen bu canı al yine sana kurban. Senmiş bir gün yanında kal yine sana kurban. İstesen bu canımı al yine sana kurban. Senmiş bir gün yanında al yine sana kurban. İstesen bu canımı al yine sana kurban. Zəvanın təqdimatında. Duel olmadı bu, duet oldu ama maraqlı bir şey oldu, maraqlı bir epir oldu. Nərmin Kərimbəyova və Cəmil Məmmədli birgə oxudular. Bəli. Mən birinci dəfə bu mahnı oxuyurdum və
Allah Mikail Müşfiqə rəhmət eləsin. Allah rəhmət eləsin, bəli. Yəni, bu mahnı çox gözəl mahnıdır, amma heç vaxt müraciət eləməmişdim. Bundan İlk dəfədir, spontanım. Ələkbər Tağıyevədə, Allah rəhmət eləsin. Bəli, bəli. Çox gözəl mahnıdır, doğrudan. Mən çox sevirəm bu mahnını, ara bir ifa edirəm. Yazdırmamışam düzdür, amma biz Malik Məmlə bunu ifa edirik. Necə alındı sizcə birgə ifa olsun? İlk ifa üçün pis deyil əslində, evet. Çünki bu canlı ifadır və biz heç vaxt birgə işləməmişik. Onun üçün duet oxuyarsınız nə vaxtsa? Hər şey ola bilər həyatda məncə. Təbii ola bilər. Niyə də yox. Gözüm sizdən su içmir. Sən baxışlar və dinləyicilər görürsünüz. Yox, görürlər dostlar. O da deyim ki, Facebook'dan bizi canlı izləyə bilərsiniz. 106.fm'dan. Yəni, Cəmil əzizim, sənin qaçacaq heç bir yerin yoxdur. Hər şeydə söz tapırıq, valla. Dostlar, bir günlük kim olmaq istəyərdiniz? Bir günlük? Bu şeydir, ikinci dəfə dünyaya gəlsəydin, nə olar? Yox, mən o... Təzə versiyasını. O şeydir, o... Təsə jurnalistikaya gəlib, əlində dektafonuna, onlar bir dənə sorulur. Yox, yox, o deyil, dostum. Bir günlük kim olsun? Bir günlük kim olmaq istəyərdim? Mən şəxsən, sadəcə öz uşaqlığıma qayıtmaq istəyərdim, uşaq olmaq istəyərdim. Qəşəng fikirdir. Bir günlük uşaq olmaq istəyərdim. Bəli, həmin o uşaq, hansı ki, həmin həyatı yaşayıb, ora qayıtmaq istəyərdim sadəcə. Cəmil, sən kim olmaq istəyərdin? Mən deməyim. Niyə? Mən sir saxlayıram. Hə, yaxşı deməsən olar ya. Demə, demə, qardaş, demə. Nəsə, Cəmil elə Cəmil olmaq istəyirmiş, problem yoxdur. Çox minnətdarım. Mən elə özüm olmaq istəyirəm. Nəsə. Belə bir sualım var. Sosial şəbəkədə baltalamaq. Yəni, sosial şəbəkə istifadəçilərinin belə kəskin tənqidlərinə qarşı, ümumiyyətlə, onların o fikirləri ya cümlələri, hansı məqamda onların fikirlərini nəzərə alırsınız? Çünki bizi çoxlu indi sosial şəbəkədən hər yerdən bizi izləyirlər və xüsusilə də sizin Instagramda izləyiciləriniz çoxdur, yəni sevənləriniz var. Hansı ki, hansı fikirləri, belə deyək, ciddiyə alırsınız, hansı fikirləri isə sadəcə ötəri yanaşırsınız? Əslində, mən belə deyim, indi əminəm ki, yəni bunda bir şübhəm yoxdur ki, Instagram izləyicilərimin çox böyük hissəsi dinləyir radionu hazırda. Çünki onlar çox aktivdirlər və mən də təmasdayım öz Instagram izləyicilərimlə, davamlı olaraq təmasdayım və mən onlarla yəni danışıram, yazışıram, şərhlərinə cavab verirəm, özləri də bilir. Ona görə də onların fikirləri mənim üçün önəmlidir. Çünki bu real insanlardır və yəni bunlar dostlar, tanışlar deyil. Bunlar sadəcə real dinləyicilərdir, hansılar ki, mənim sənətimə görə istəyirlər ki, yəni nəsə tövsiyə edə bilirlər, nəsə fikirlər bildirirlər. Mən onların fikirlərini həmişə nəzərə alıram. O ki, qaldı sadəcə baltalayan insanlara, yəni onlar sadəcə mədəniyyət məsələsi var da. Mən axı, əgər kimsə kobudluq edirsə, buna necəsə reaksiya verməliyəm. Yəni, mən bunu necə ciddiyə alım, mən buna necə hörmətlə yanaşım, əgər kimsə kobud nəsə yazırsa. Qoy o söz özündə qalsın. Yəni, ötəri. Bəli, əlbəttə. Cəmil telefonu qoyub bizlə də biraz... Belə bir şəkil çəkdim, 106.3 ekrandan. Gözəl xatirə. Ay, qardaş, sən rəssamsan, fotoqrafsan, müğənnisən. Tapır, hər sözə də bir söz tapır, amma cavab tapır vermək. Deməli... Elə bil, duelə Nərminlə bu çıxıyım, mənlə Cəmil çıxıb. Hə. Nərmin qosları, o fayətləyəcək. Günlərin bir günü bir tısbağa yoluna gedir. Nə idi söhbət? Deməli, sosial şəbəkələrdə... Ehtiyac yoxdur, fikrim burada olaydı, cavab verəyim. Növbəti ifaya keçid almaq istəyirəm. Elə olsun, sənin ifanda. Yandırdın. Yandırdın olsun. Yandırdın. Görək, bugün kimi yandırırsan. Gözlərim qəlbimlə bağlıyam sənə Əziyyət verərmi sevə-sevənə Yandırdım qəlbimi aman Ey qaşları kaman Məni dədə salam yar Sənsiz yaşaya bilmərəm Ey sevgili canan Gəl eşqimə inan Gözəlim ürəkdən bağlıyam sənə Şiman edərmi sevən sevəni Gözəlim ürəkdən sevirəm səni
Peşiman eder mi seven seveni? Kalbinde kalbim yaman, ey kaşları kaman, beni derde salan yar. Sensiz yaşayabilmem, ey sevgili canım, gel eşkime inan. Yandırdım kalbimi yaman, ey kaşları kaman, beni derde salan yar. Sensiz yaşayabilmem, ey sevgili canım, gel eşkime inan. Yandırdım kalbimi aman, ey kaşları kaman, beni derde salan yar. Sensiz yaşayabilmem, ey sevgili canım, gel eşkime inan. Yandırdın kalbimi aman dedi Cemil. Hiç de demedi yani. Buna demeyi olmaz işte. Niye? Bence güzel de ifade olmadı. Bazı yerde sözler yattan çıktı. Ha, onu biz de hissedik. Olur öyle şey. Heyecandan olar da. Yani, heyecanlanmış. Güzelim, ürekten bağlıyam sana. Peşman eder mi seven seveni? Güzel kafiyeye göre özüme teşekkür ederim. Mellim siz meyhanacısınız. Böyle bir sual vereceğim size. Tutaq ki, bax, illər öncə, yəni hamımızda olub da belə bir şey ki, dünyaca məşhur ya da ümumiyyətlə ölkəmizdəki məşhur birinə bir ismarış yazmısınız, cavabsız qalıb. Kimə yazmısınız? Ha, qəşəng sualdır. Mən çox oldu, ona görə deyim. Aha. Amma görsən cavab verdim. Yadıma düşdü, yadıma düşdü deyəcəm. Məndə elə oldu, yəni etiraflar oldu məndə, bilmirəm kimdən nə olub. Məndə... Nə yəni, yazmamışsan heç kəsə? Yox, bir dəfə yazmışam, Elçin Səfərliyə, yazıcıya yazmışam, kitabını oxuyandan sonra. Nə yazmışdın? Təsirlənmişdim, yazmışdım. Elə bu yazmışdın, təsirləndim. Yox, yəni superdir, siz elə yazmışsınız, yəni sizdən yox. O da cavab vermədi. O cavab vermədi, yox, heç nə cavab vermədi, lakin bir neçə ildən sonra mən Səs Azərbaycan layihəsində iştirak edəndə, mənim ümumiyyətlə səhnədə ilk addımlarım idi. Çünki mən özüm hüquqşünasam bilirsiniz, tam başqa sahənin adamıyam. Və ilk dəfə mən təcrübəsiz gəldim bu sahəyə və ondan məktub aldım özüm. Gözəl, bəli, Elçin, o mənə yazdı ki, mən səni dəstəkləyirəm. Bəs sən yazdın ki, o vaxtı mən sizə yazmışdım. Yox, onun xəbəri yoxdur bu haqda. Mən onu şəhərdə də çox... Yox, idi, sən indidən sonra xəbəri oldu. İndi artıq biləcək, bəli, indi biləcək, çünki belə bir məsələ oldu. Elçin, görürsünüz, Nərmin xanım vaxtında mesaj yazıb, siz cavab yazmamışsınız. İndi isə siz özünüz yazırsınız. Buradan hər kəs sizi dinləyirsə, Tarkana da mesaj göndərəm ki, qardaş, direktə bax. O xanımlara yazırlar, salam xanım. Salam, bir sual verə bilərəm, məsəl üçün, belə yazırlar. Mən həqiqətən... O sualı verəcək və sualı verəcək. Ver, o sualı bitirəm. Bir sual verə bilərəm sizə. Sən Tarkana yazmışdın. Mən Tarkana uzun illər bundan yavaş yazmışdım ki, mahnı var istəmirsən. Cavab ver də. Sonra axırda da yazırlar, nə olmuşsan, əsən, kim olmuşsan, mənə cavab vermişsən, hə? Hə, elə də olur. Hə, elə də olur və olmasın. İndi olmasın. Oxuyur Nərmin Kərimbəyova. Oradan yaxşı. Nə oxumaq istəyirsən? Bir doyun, deyək. Mən, biz şəm mahnılar ifa elədik, daha da ortaq şəm. Yəni mahnılar sənin yoxluğunda gəlsin istəyərdim. Sənin yoxluğunda gəlsin. Sevdiyim mahnıdır. Çünkü. Mən də sevdiyim mahnıdır və oxuyur Nərmin Kərimbəyova sənin yoxluğunda. Gathered up at the side. Evvelden olsa yaxşı olar. Scabbard up a shade of bamboo shade on guy. Scabbard up at the side. Ayrılık vudmur inan, yalan sevgiler. Kalbinde öten günlerin
canın ağrısı varsa çaresiz yanayan merhem zaman dediler. Beni unutsan sen belki hoşbakt olarsan. Seni yokluğunda tekvim günleri çıkıp yadımdan. Tenhalıkta gözümü kırpmadan açtığım sabahlar. Dudaklarımda doğmamışım gözyaşı tadımla. Sayısız kazandım günahla. Senin yokluğunda tekvim günler çıkıp yadımla. Tenhalıkta gözümü kırpmadan açtığım sabahlar. Dudaklarımda doğmalaşan gözyaşı tadımla. Sayısız kazandım günahla. Ayrılığı olur mu inan yalan sevgiler. Kalbimde öten günlerin ağrısı varsa çaresiz yarayan merhem zaman dediler. Beni unutsan sen belki hoşbakt olarsın. Senin yokluğunda tekvim günler çıkıp yadımla. Tenhalıkta gözümü kırpmadan açtığım sabahlar. Dudaklarımda doğmalaşan gözyaşı tadınla. Sayısız kazandın günahlar. Sen her yağış desen, her nefes desen sen. Gözledim en az ben de sen kadar belki gelersen. Her külay desen, her yağış desen, her nefes desen. Gözledim en az ben de sen kadar belki gelersen. Senin yokluğunda tekvim günler çıkıp yadımla. Tenhalıkta gözümü kırpmadan açtığım sabahlar. Dudaklarımda doğmalaşan gözyaşı tadınla. Sayısız kazandın günahlar. Çıkardığım şehri tam bu şehrinde. Bravo. Bravo, bravo, bravo. Doğrudan da çok güzel bir ifaydı ve burada bu alkışlar da sana gelsin. Düz düz canlı şekilde seni alkışladılar. Evet. Ama yine de biz burada seni böyle alkışlayalım. Çok sevilen bir mahnıdır. Bir tane söz soruşum sonra tez reklamlara geçeceğim. O mahnının əvvəlində deyirsən, necə deyirsən onu? Hə, elə onu soruşacaqdım mən onu. Heç ürə. Maraqlı. Onun tərcüməsi nə idi? Tərcüməsi nə idi? Bu Marsiyan dilindədir ona görə. Tərcüməsi. Hə, vallahi elə. Həmişə öyrənmək istədiyim dil olub öyrənmək. Odur ki, dostlar, reklamlara keçirir və reklamlardan dərhal sonra verilişimiz davam edir. ATV Plus'ta daha bir yenilik. Türkiye'nin meşhur Kanal D'si yeniden ATV Plus paketine dahil edildi. Hamının maraqlı izlediği popüler seriallar, en reytingli filmler, sevilen musiqi ve şov programlarla dolu Kanal D'ni bizimle izleyin. Daha doğru məlumat elde etmek için
996 Zengi'de veya www.atvplus.az saytına müracaat edebilirsiniz. ATV Plus, zamanın nebzi. Geleceğin televizyonunu evinize getirin. Samsung QLED televizyonlarının rakipsiz Quantum Dot teknolojisi renkleri kusursuz təqdim edir. Soliton mağazalarında bütün Samsung televizyonlarını indi ilkin ödənişsiz və 15 aya dək faizsiz hissə isə ödənişlə əldə edin. Soliton, telefon 180, rəsmi sayt soliton.az. Bakı və Abşeron sakinlərinə müjdə. Yeni kabel televiziyası K22 artık efirde. Fərqli zövqlərə uygun 24'ü HD formatında olan 120 ödənişli kanal. Aylık abunə haqqı cəmi 10 manat. Zövqünüz oxşayacaq ən populyar kino, musiqi, əyləncə, uşaq, xəbər, maarifləndirici kanallar. Abunə haqqını hesab.az, milli ön ödəmə portalları, həmçinin 996 qısa nömrəsinə zəng etməklə ödəmə kartınız vasitəsilə yaxud 3w.k22.az saytından həyata keçirə bilərsiniz. K22, iki qat baxımlı. Duel. Rəvanın təqdimatında. Çox xoşum gəlir bu öncəki səsdən. O belə səs gözəl gürüb orada. Efirimiz devam edir. 3'e kalıp 9 dakika. Nermin Kerim Bey ve Cemil de bizden birlikte. Efirdedir. Sözün açığı güya düğer dediler ama heç de bir şey hava yoktu burada. Ama güzel ifalar gelir. Burası kesindir Türkler demiş 100%'dir. Böyle bir sual verim. Gövher ila mekan kimdir? Dini cevap ver. Hatta sana veririm bir başa Cemil. Yox, məndən soruşma. Mən dini verişə gəlməmişəmiş. Aha. Demir cavabım yoxdur. Gövhər ilə məkan kimdir? Şəxsən tanış deyirəm, heç bir söz deyə bilmərəm. Çox sağ olun. Belə sualımı, mən bu sualı yarım saat hazırlamışam. Bir cümlə ilə bitirdim. Bu deyə cavab verən bilərəm. Nəsimidir? Gövhər ilə məkan mənəm. Davamlayacaq da prosta söz. Hə, mənəm. Mən deyiləm axı. Onu sizi nə əsəbləşdirir? Məni əsəbləşdirir. Qıcıq verən insanlar. Bu məncə ancaq səni yox, hamı əsəbləşdirir. Yaxşı, ancaq məni əsəbləşdirir. Hə, mən ancaq sənə nə əsəbləşdirir? Yox, sən onu mənə denən ki, mən burada onu qaynama səsi. Çaynikin, oradan bir çaynikin qaynama səsi. Nərmi xan, bəs sizi? Əsəbləşdirir, o çox şeylər. Yollarımız, nəqliyyat əsəbləşdirir. O, tıxac məsələsi, hə? Bəli, tıxaclar. Ümumiyyətlə, yox, tıxaclar yox əslində. Nəzərə aldığım odur, piyadalar düzgün yolu keçmirlər, sürücülər bir-birinə yol vermirlər, hörmətsizlik amma yollarda, bu məni narahat edir. Ona görə gecikdim, nə? Görsən, mənim biraz, informasiyon, dəstək informasiyon oldu. Yox, yox, o bacarır. Bakı nəqliyyat agentliyinə baxaram, gedərəm, orada kameradan baxaram, neçədə girmirsən, neçədə çıxmırsan, sübut elətdirib paylaşıram onu sənə. Yəni, belə bir xəbərin olsun. Nərmə xanım, sizdə bir xarici dildə, İngiliz dilində də bir caz ifasında, caz yəni bu daha funk blues belə qarışıq bir ifadır. Bəli, əslində çox ifa edirəm müxtəlif formalarda. Bu tanınan sevilən bir mahnıdır, sway mahnısıdır. Onda elə keçid alaq o mahnıya və buyurun Nərmin Kərim bəy var. Bəli, bəli. Gəlir səsi. Caz mərhələsi. Necə zvuk? Mənim səsim. Səsim. When marimba starts to play, dance with me, make me sway. Like a lazy ocean hugs the shore, hold me close, sway me more. Like a flower bending in the breeze, dance with me, sway with ease. When we swear you had a way with me, stay with me, sway with me. Other dancers may be on the floor, deep in my eyes will see only you. Only you have the magic technique, when we sway I go weak. I can hear the
some violence long before it begins. Make me thrill as only you know how. Sway me smooth, sway me now. Sway me, sway, sway, sway. Make me, thrill me, hold down. Hold me, I wonder. Bend me, bang, bang. You had a way with me. Sway me. How the dances may be on the floor, deep in my eyes will see only you. Only you have the magic technique. When we sway, I go weak. I go so weak. I can hear the sound of violence long before it begins. Make me thrill as only you know how. Sway me slow, sway me now. Make me thrill as only you know how. Sway me slow. Sway me now. Make me thrill as only you know how. Sway me slow. Sway me now. Sway me. Sway me. Sway me now. Zaman sen kestin mahnı. Mahnı ben kesmedim. Mahnı bitirdi. Doğru dur. Değilse gel otur sen benim yerimde. Bu alkışlar ise sen üstündü Nermin Hanım. Sağ olun. Çok sağ olun. Minnettarım. Çok güzel bir ifa edeyim. Cemil. Beri buyurun. Sağ dışa kal. Sağ dışa kal bir iki dakika. İşten sonra yine ortak bir ifalarımız olacak. Belki, belki, belki bir canlı ifa okuyasın. Ola. Okuyacaksan oku. Yaxşı. Bəli, belə belə, elə belə. Bu boyda da belə. Belə. Yaxşı. Elə bildin ki 11 dəqiqə verilişə gecikib. Burada mən tərrətməyəcəm. Buyur. Hüsnün gözəl ayətləri sevgili canına. Olmuş bütün aləmdə sənin şəninə şayan. Gəl eylənə vaziş, gəl eylənə vaziş. Mənə ver bu sələbindən. Çünki gözəlin bu səsidir aşiqə sən. Çünki gözəlin bu səsidir aşiqə sən. Sordum ki könül hardadır, aldım bu cevabı. Hiç sorma tapılmaz, onu aktarsa da insan. Rahmeyle dedim gel. Rəhm eylə deyib sel kimi göz, yaşımı töktüm, gəl qanım ilə oynama ey afəti dövran, insaf nə gər var.
İnsafın əgər var isə söylə bu nizami Sənlə necə rəftar eyləsin ey məhitəban Sənlə necə rəftar eyləsin ey məhitəban Gəl sevgili canan Bravo! Yani bilseydim hiç demezdim oku. ne deyim mən sənə? Çox gözəl bir ifadədir. Çox minnətdaram çok sənə. Reklamlara keçək və elə tez dərhal qayıdırıq təzədən verilişimizə. Yaradılış. Tarix. Zəhmət. Mədəniyyət. Zəngin mətbəx. Sevgi, ənənə, vətəndən gələn dad, Abşeron, Safron, Zəfəran mürəbbələri sağlamlığınızın keşiyindəyik. Yeah. 106.3 FM'de Duel'i dinleyirsiniz. Qonaqlarımız, yəni Duel'e gələn qonaqlarımız Cəmil Məmmədli və Nərmin Kərimbəyevadır. Cəmil. Bəli. Özün həm də stand-up'larda səni görmüşük. Zarafatlarım var. Mən heç birinə gülməsim. Amma mən gülürəm sən zarafatlarla. Sağ ol, razı. Cəmil, belə bir sualım var. Zarafatla gülməyəndə necə hiss edirsən? Necə olur, nə baş verir? Yerimi dəyişirəm. Olmadı. Zarafatımı gülməyəndə normal qarşılayıram. Yəni, mən çox vaxt insanı birinci analiz edəcəm, sonra zarafat edəcəm. Və insanın, bilirsən də, güldüyü şeylə bəli, onun psixoloji durumunu təyin eləmək olur. Tutmaq olur, düşüncəsini, savadını da məncə elə tutmaq olur. Yəni. Hər şey, yeməyini də, hər şey. yeməyini. Sər yeməyini də. Sən özün də zarafatçılsan, mən bu dərəcə bilmirdim səni. Mən yox, gətir, bacarmıram. Niyə də prosto pozitiv insanlarım? Mən bacarmıram, özüm deyib özüm gülürəm. Hə, so, özüm üçün zarafatçılsan. Kompleksimiz var, dostlar? Kompleksimiz? Mənim kompleksim biraz əmələ gəlib. Nədə? Kökəlməyimlə bağlı. Doğrudan. Ona görə televiziyaya yox, radyoya gələm. Orada 11 dəqiqə keçirsən. Zarafa deyirəm. Amma... Necə zarafa deyirəm? Ya, zarafa deyirəm, kök deyiləm. Ha, ha. Ha vaxt istəsən, nə vaxt istəsəz, yəni ikiniz də, elə siz də Malik bəy də. Hər zaman 106.3 FM-in qapısı, bacası həmişə açıqdır, amma gecikməmək şərtilə. Yer gəlmişkən Malik müəllimə təşəkkür edirəm, gözəl akompanimentə görə. Yəni, biz də təşəkkür edirik Malik bəyə. Belə bir sualım var. Nəyimiz bahalı olmalıdır? Geyimimiz, yəni bahalı nə mənə də nəzər tutur? Nəyimiz bahalıdır demirəm. Biz zaten bahalı geyim. Yo, olmalıdır. Nəyimiz bahalı olmalıdır? Mən keyfiyyət baxımından dedim. Bəli. Bahalı olmasa da olar, amma keyfiyyət de olmalıdır. Nə, yəni geyimimiz? Mə. Mə. Bəs siz nə əmək xanım? Bahalını mən biraz başqa cür yönəldərdim. Buyurun. Yəni, önəmli deyərdim. Dəyərlərimiz deyərdim. Mən istərdim belə. Aha, siz bizə mənəvi tərəfdən yanaşırsınız. Bəli, yalnız mənəvi tərəfdən. O bahalı olmalıdır. İnsan daxilən özü bahalı olmalıdır. Onun geyimi, onun başqa heç şeyləri. Ay Allah, şükür bir yerdə bunların fikirləri tərs gəldi.
Görürsün. Hayır. Nermin Hanım, ben deyirəm. Əslində tərs gəlmədi. O dedi ki, bahalı olmaz, sadəcə keyfiyyətli olmaz. Başqa nə. Amma geyimi dedi də. O ona fikir verdi, mən də daxili dünyaya fikir verdim. Nəfisdir ki, bir-birini tamamlayır. Yaxşı, mən də gedim. Versace-yə də təşəkkürüm. Armani. Dostlar, deyirəm ki, birgə ifaya keçək. Birgə ifaya yer verək və nəyi ifa edəcəksiniz? Cemil başlayacaq ifaya. Hansını ifa edəcəksiniz? Ayrılıq mahnısını. Fikrin nə? Bu mikrofondan olar, yoxsa yenə keçmək? Ürəyim bunu istəyirsə bundan olur. Burada olsa pis olmaz. Yaxşı, necə istəyirsiniz? Bir ifaya olsun da. İstəyirsə topu öz mikrofonunu verir. Bir dənə dinləyicilərdən soruşaq, yaxşı eşidilir. Məncə yaxşıdır, səs yaxşı gəlir. Çünki bayaq sən ifa edəndə də gözəl alındı. Və o da ki, istəyirsinizsə elə burada da ifa edə bilərsiniz dostlar. Mən Sınavdan keçir de, görək necə olur.
alqış qutarmırdı elə bildim. Doğrudan da çox gözəl ifaya görə minnətdaram sizə. Bu mahnı mənim üçün xüsusilə yeri var. Həmişə nədənsə bu mahnıyı dinləyəndə vətən həsrəti mənim ağlıma gəlir, yadıma gəlir. Ayrılıq mahnısı və çox da belə, belə deyim, təsirləndim. Həm Cəmil, həm Nərmin xanım. Nərmin, bilmirəm, Facebook-dan baxırsınız yoxsa yox. Cəmil oxuyanda gözlərini yumur. Nərmin xanım isə baxdım. Hətta mən bir ara elə bildim ki, siz artıq kədərdən ağlayacaqsınız. Hə, yəni mən çox təsirlənirəm. Bu mahnı mənə, bilmirəm, çox təsirlidir. Uşaqlıqdan sevdiyim, bəli, çox təsir edir. Və indi də belə, yəni əsirəm, hələ ki əllərim əsir. Yəni mən özümü eləcə oğlaya bilmirəm. Yəni o təsiri aldım. O belə işin həyecanlandı, o heç. Hə, bəlkə də. Və təbii ki, gözəl müşahidə olanda, yəni çox böyük dəstəkdir. Malik bəy, böyük təşəkkürümüzü bildiririk ki, qəbul etdi dəvəti və gəldi. Həmişə etibar elədiyimiz gözəl bir sənətçi. Qoy, Malik bəy, bir saniyə bura gələ bilərsiniz. Çünki verilişin artıq sonuna az qalıb. Bir söz soruşun. Malik bəy, öncəliklə təşəkkürümüzü bir daha bildiririk. Gözəl müşahidimizə görə, həm gəldiyimiz dəvətimizi qəbul etdiyinizə görə. Çox sağ olun. Siz də sağ olun. Necədir, razı qaldınız? Dəvət eləmişsiniz, əlbəttə. Xoş oldu mənim üçün sizlərlə görüşmək. İki gənc oxudu. İki gənc fərqli səs oxudu. Aha. Sizin qərarınız necədir? Siz necə baxırsınız? Daha neçə ildir musiqinin içindəsiniz? Səslərin fərqi, işte kim güclü, kim zəif? Bunlardan duelə çıxan çıxmaz, bəlkə... Siz məni biraz çox bir cavabdehlik qarşısında qoyursunuz. O mənim işimdir, buyurun. Axtarır da kimi yükləsiniz. Əslində, mən burada ayrı seçkili gəlmək istəməzdim, nəsə. Nə bilim. Mən ayrı seçkili gəlmək istəmirəm. Eləmək istəmirsiniz. Siz də sülh tərəfindəsiniz bugünləri. Bəli. Allah, mən özümə kimi çatdım. Başqa görüşəm. 163 dueldə bugün Nərmin Kərimbəyova və Cəmil yarışdı. Sözün açığı verilişin əvvəlindən sonuna qədər onları duelə çəkməyə çalışdım. Ara bir belə xırda söz atmalar oldu. Onları da keçəri problem deyil. Ümumilikdə isə ikisi də çox gözəl ifa elədilər və bu çox... Bir qəlibə bir situasiya yarandı. Çünki verilişin əvvəlində Nərmin Kərimbəyova irəldə idi. Sonra Cəmil oxudu, yəni gəldi, yavaş-yavaş özünü qaldırdı. Yəni 80% irəldə idi. Və verilişin sonuna yaxın isə inanılmaz şəkildə gəldiz, bərabərə qaldız. Yəni, Cəmil... Dostluq qazandı yəni. Lənət olsun, yenə dostluq qazandı. Mən təşəkkür edirəm həqiqətən. Dəvətə görə rəvan. Yeganə xanıma, bütün 106.3, 106 FM, ümumiyyətlə Azad Azərbaycan Teleradio Yayım şirkətinə təşəkkür edirəm. Bizi dəvət etdiyinə görə sənət başda olmaqla. Və təşəkkür edirik. İnşallah Nərmin xanıma da çoxlu uğurlar arzulayıram. Özümə də, Nərmin xanıma da, Malik müəllimə də işlərində müvəffəqiyyətlər arzulayıram. O cümləni bir də qura bilmədik. Müvəffəqiyyətlər. Ay, sonra indi o. Biz Nərminlə bir eyni stüdyoda çalışırıq, Sinaps stüdyosuna. Onlara da salam göndərirəm. Bu arada Şamxal salam göndərdi Nərminə də. Ona görə də hər bir dinləyicimizə, hal-hazırda indi dinləyən, bundan əvvəl dinləyib, sonra vaxt olmayıb söndürən dinləyicimizə də təşəkkür edirik. Həmişə bu dalğanı dinləyin. Elədir. Gözəl verilişlər çox olsun. Əslində, dediyim kimi, ilk əvvələ qayıdıram ki, mən meşə duelları xoşlamıram. Amma sənin dəvətini tam qəbul etdim. Çünki həm özün pozitiv insansan, çox... Yəni, sənin verilişimə gəlmək özü bir şərəfdir və xoşdur. Yox, təşəkkür edəm, o şərəfdir. Yox, niyə ki, yox, gözəl sözdür. İstəyirdim şərəf sözünü istifadə edim, istifadə etdim də. Tanıdam axı mən burada. Və Cəmillə də tanış olduq, ifasını canlı dinlədim. Daha da çox xoşuma gəldi açığı. Çünki canlı ifada çox fərqlənir yazılı ilə. Və canlı ifanı mən ümumiyyətlə sevirəm. Bu layihəyə başlayanda bəziləri dedi ki, çətindir, çünki müğənnilər qəbul eləməyəcəklər, çəkinəcəklər. Amma biz komanda olaraq seçirik elə səsləri, elə ifaçıları ki, onlar həqiqətən də özlərinə güvənirlər. Və biz musiqi, yəni Azərbaycan musiqisində bir rolumuz var, az da olsa. Və çalışıq o rolumuzu sona qədər ifa eləyək və bu verilişlə elə onun üçündür ki, Azərbaycan musiqisi yetəri qədər yaxşı təmsil olunsun və bacardıqca o virus bayağı mahnılar hansılar ki var, onları biraz kənarlaşdıraq, çıxardaq ortalıqdan. Sizə çox dərin təşəkkürümüzü bildirik. Minnətdarıq qəbul edəyimiz üçün. Təşəkkür edirik. Yenə gələcəksiniz inşallah. İnşallah gəlin. İnşallah. Gələcəyik. Və təşəkkürümüzü bildirdikdən sonra indi isə
106.3 FM deyə bilmədim. 106 təqiyyətlər. Bayaq sənə gülüm başıma gəldi. 106.3 FM-də həmişə ekskluzivlər olub və olmağa da davam eləyir və yeni bir ekskluziv gəldi, gəldi veriliş gələyə də xalq artisti Mir Yusifin yeni mahnısı gəlib. Özdə fəsil dəyişir, gözəl fəsil gəlir. Beyni qan bir mahnıdır, gözəl bir mahnıdır. Bəli, buradan biz də onu salamlayırıq. Təbrik edirik yeni dayaq gibi. Biz də təbrik edirik və bu mahnını ancaq 106.3 FM-də dinləyə bilərsiniz. Sağ özünüzə yaxşı baxın, gəlin həftə görüşərik. Səsinin tellərində donub həyəcan təbili Məni axtaran Əzrail görəsən haqqımda nə bilir Hisslərin çox dərində fayda vermir təsəlli Məni əks edən güzgülər tap gətirmir kətdir bir-bir Çox haqsızlı görmüşəm, mən beyni çönmüşəm Rahat olacam o zaman bilim ki bu yolun sonuna